Hazreti Zeynəb-i Kubra onda kəparmışdılar Yezidin sarayına. Ki Hazreti Zeynəb sallallahu aleyhə xitabə söylüyordu, xütbə söylüyordu. Onda Yezid baxdı, dedi ki, Zeynəb, bu sənin qardaşın başıdır ya. Sanki bir növ təyinə ilə bunu getirmək istəyirdi ki, nə dil-dil ötürsən, bu sənin qardaşın başıdır. Biz zəfər salmışıq, biz qələbə salmışıq. Hazreti Zeynəb sallallahu aleyhə baxdı. Baxandan sonra belə dedi. Dedi, əgər mənim qardaşım ayaq götürüb, qədəm götürüb gəlsəydi sənin huzuruna, səninlə beyət eləsəydi, bu biz üçün zillət idi. Amma o yerdə ki, ayaq getmədi. O yerdə ki, ayaq yerinə baş getdi. Ayaq getmədi, amma baş getdi. Ayaq getməyən yerə başın getməyi biz üçün izzətdir. Biz üçün şərəfdir İmam Hüseyn əleyhissalamın başı belə olmalı. Edə ki, əsrlərə də vəsiyyətində dedi, bir-birimizin sizdə bir dənə vəsiyyəti var. Düşmən qarşısında ağlamayın, düşmən qarşısında başınızı dik tutun, qoymayın bizim şəhidlərimizin o şanlı qanı, bizim şəhidlərimizin o iftixarlı qanı, qoymayın batsın, başınızı düşmən qarşısında dik tutun. Bu Kərbəlanın, bu Aşuranın bizə öyrətdiyi dərslərindən ibarətdir və Peyğəmbərin duası nəticəsindədir ki, bu Kərbəla hadisəsi İmam Hüseyn əleyhissalamın Aşurada çəkdiyi müsibətlər qiyamətə qədər yaşayacaq və Əhl-i Beyt sevərlərin qəlbində bu daima günü-gündən İmam Hüseyn əleyhissalama olan sevgi, məhəbbət, bu qızılcım günü-gündən ateşlənəcək, şöylənəcək, alovlanacaq və heç vaxt qiyamətə qədər soymayacaq.